Bu müharibə bizim tariximizdə əbədi yaşayacaq. Bu müharibəni biz şəhidlərimizin canı, qanı bahasına, hərbiçilərimizin şücaəti hesabına qazanmışıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların yaxınlarına səbir versin. Bütün şəhid ailələri dövlət tərəfindən qayğı ilə əhatə olunub. Publika az xəbər verir ki, bu fikirləri Azərbaycan Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev Şuşa şəhərində hərbiçilərlə görüşdə deyib. Bütün şəhid ailələrinə dövlət tərəfindən mənzillər, evlər veriləcəkdi. Artıq bu ildən başlayaraq göstəriş verildi. Şəhid ailələri üçün müavinət 300 manatdan 500 manata qaldırıldı və daim o ailələr diqqət mərkəzində olacaqlar. Birinci Qarabağ müharibəsində həlak olmuş 9000 şəhidin ailəsinə dövlət artıq mənzillər, evlər vermişdi. Yaralı hərbiçilərimiz dövlət tərəfindən qayğı ilə əhatə olunub. Əlil olmuş hərbiçiləri. Reabilitasiyası, onların müasir protezlərlə təmin edilməsi məsələsi öz həllini tapacaq. Müharibədə qəhrəmanlıq göstərmiş minlərlə hərbiçi mənim tərəfimdən yüksək orden və medallarla təltif edilib. Vətən müharibəsi ordeni Azərbaycanın ən ali hərbi ordenidir. Zəfər ordeni, Qarabağ ordeni. Bütün bu ordenlərin adlarını mən özüm təklif etmişim. Qəsəbələrimizin, şəhərlərimizin azad edilməsi işində fərqlənmiş hərbiçilərə rayonların adlarını daşıyan medallar verilib. Ordumuz Şuşaya qədər qələbə yolu ilə uğurla gedərək Cəbrayıl Füzuli, Suqovuşan Hadrut qəsəbələrini, Murovdağ silsiləsini, Laçın rayonunun cənub hissəsini, Qubadlı, Zəngilan rayonlarını azad edib və noyabrın 8-də Şuşa şəhərini azad edib. Noyabrın 9-da düşmən təslim olub, ağ bayraq qaldırıb, diz çöküb və öz məğlubiyyətini etiraf edib, dövlət başçısı bildirib. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 349 yeni yoluxma faktı qeydə alınıb, 494 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oxu24.com-a verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 12 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 226549 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, azalma belə davam edərsə, sərt karantin rejimində yumşalmalar gözlənilir. Vətən müharibəsində itkin düşən kapitan Elnur Cəbrayılovun şəhid olduğu müəyyənləşib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Qafqazinfoya şəhidimizin yaxınları məlumat verib. Uzun müddət axtarışdan sonra şəhidimizin nəşi tapılıb. Nəşin şəhid zabitimizə məxsus olduğu DNA analizi ilə təsdiqlənib. Şəhidimiz sabah Göygöldə torpağa tapşırılacaq. Qeyd edək ki, ailəsi Elnur Cəbrayılovla sonuncu dəfə oktyabrın 12-sində əlaqə saxlaya bilib. Bir gün sonra isə kapitan Cəbrayılov Füzulinin aşağı Əbdürrəhmanlı kəndi istiqamətində döyüşə girib. Göygölün Çaylı kəndində anadan olan 40 yaşlı zabitimiz ailəlidir, iki övladı yadigar qaldı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Sabah yanvar ayının 16-sı səhər saatlarından etibarən Bakı şəhərinin mərkəzi və qəsəbələrdəki əsas küçə, prospekt və yollarda xüsusi kimyəvi maddələrlə növbəti dəfə əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Bu barədə Publika Aza Bakı şəhər icra hakimiyyətindən məlumat verilib. Bununla əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksikliyini nəzərə alaraq sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarixdə küçəyə çıxmamaq xahiş olunur. Məlumat da bildirilib. Thank you.
Vətən müharibəsində itkin düşən daha bir hərbçimizin şəhid olduğu müəyyənləşib. Publika az xəbər verir ki, söhbət 27 yaşlı əskər Cəlal Yaqubovlu Bayramovdan gedir. 2 aydan artıqdır ki, ailəsinin xəbər ala bilmədiyi Cəlalın şəhid xəbəri gəlib. O, bugün saatlıda torpağa tapşırılacaq. Qeyd edək ki, Cəlal Bayramov ötən sentyabrın 29-da Saatlı rayonu səfərbərlik xidmətinin çağırışı ilə təlimə yollanıb. Əvvəlcə Gəncə şəhərində təlimdə olub. Ondan sonra onları qruplara ayıraraq cəbhəyə göndəriblər. Cəlal sonuncu dəfə Laçında ikən ailəsi ilə əlaqə saxlaya bilmişdi. Allah rəhmət eləsin. Masallı rayon Ərəb kəndindən olan Qurbanov Masim Hafizoğlundan 75 gün olardı ki, xəbər yox idi. Əfsuslar olsun ki, əskərimizin şəhid xəbəri gəlib. Oxu24.com son xəbər aza istinadən xəbər verir ki, onun nəşi qarın altından tapılıb. Bildirilir ki, Masim Qurbanov 2-ci vətən müharibəsinə könüllü şəkildə 2020-ci il oktyabrın 9-da cəbhəyə yollanıb. Sonuncu dəfə 2020-ci il oktyabrın 29-da ailəsi ilə danışıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının keçmiş solisti, əməkdar artist İsmail Ələkbərov vəfat edib. Oxu24.com xəbər verir ki, İsmail Ələkbərovun koronavirusdan vəfat etdiyi qeyd olunub. Ələkbərov 1939-cu ildə Bakı şəhərində anadan olub. 1966-cı ildə Zeynallı adına Bakı Musiqi Məktəbinin muğam şöbəsini, 1973-cü ildə isə Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun Mədəni Marif Fakültəsini bitirib. 1971-ci ildən Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının muğam bölməsinin solisti olub. Teatrda çalışdığı müddətdə bir sıra rollarda çıxış edib. 2009-cu ildə Azərbaycan Respublikasının əməkdar artisti Fəxri adına layiq görülüb. Allah rəhmət eləsin.